seçicilərinin təyin olunması Azərbaycan üçün gözlənilməzdir. Seçki şəraiti üçün, yəni demokratik seçki şəraitinin olmadığı bir mühitdir və hal-hazırda da bizim qanunlarımızın bir-birinə zidd olması və seçki şəraitinin olmaması bu demokratik şəraitin mövcud olunması növbədən çıxan prezident seçicilərində vəziyyəti biraz da gərginləşdirir. Yəni seçkiyə hazırlıq, gözlənilməzlik və s. buna görə. Amma qalan da yəni bu qanuna uyğundur, konstitusiyada əlavə və düzəlişlərə görə deyil, amma hakimiyyətin özü bu gözlənilməz addımı atmaq məcburiyyətində qalıb. Bu məcburiyyətin arxasında nələr olur bilmir. Bəlli olan bir məsələ vardı ki, bu il üçün 2018-ci il üçün 17-si oktyabr qeyri iş günü hesab olunmuşdu, artıq təyin olunmuşdu. Mərkəzi Seçki Komissiyasının sədrinin açıqlamaları vardı 20 yanvarda ki, seçkiyə hazırlığın vəziyyəti ilə bağlı, növbəti seçkilərə hazırlığın. Və bu gözlənilməz daha çox hakimiyyətin özü üçün dəhəmdir. Və bu gün də biz 9 partiya bu məsələni dəyərləndirdik, bir durum dəyərləndirməsi apardıq və burada da indi nəticədə bu oldu ki, biz bu antidemokratik şəraitdə hal-hazırda heç bir seçki məcəlləsinin heç bir müddəsini işləmədiyi bir şəraitdə və bu addımın atılması Azərbaycan reallıqlarına uyğun deyil və hakimiyyət tərəfindən də heç bir əsaslandırma yoxdur. Yəni bu növbədən kənar seçkinin keçirilməsi. Hətta əsaslandırmaq istəyənlər dünən günün birinci yarısında bir cür əsaslandırırdılar, günün ikinci yarısında başqa cür. Və bu heç birisi də inandırıcı deyildi. Bu dəyərləndirmədən sonra bu qərara gəldi ki, biz bu gün iştirak edən 9 partiya həm də özlərinin yetkili qurumlarında, uyğun strukturlarında məsələləri müzakirə eləsinlər və seçkini də iştirak etməyin, etməməyin nəticələrinin, qərarlarının sonra, yəni kimin qərarı necə olacaqsa ondan sonra bir daha dəyərləndirmə aparacaq. Referendumdan sonra seçkinin keçilməsi ilə bağlı günlər azaldılmışdı, minimum həddə çatdırılmışdı və indiki vəziyyətdə idi. Sadəcə olaraq, istər bu 3 ay qabaq, 5 ay qabaq olsun, cəmiyyət mütövlükdə hazır idi oktyabra. Bu gözlənilməzlik var və bu hazırlıqsız vəziyyətdə, hal-hazırda artıq təqvim planı, indi MSK-nın qərarından sonra bunlar olacaq, ona uyğunlaşdırmaq lazımdır. İndiyə qədər olan qərarlar da yenilənməlidir. Yəqin ki, və indəcən qəbul edilmiş qərarlar siyasi qərarlardır, hüquqi qərarlar olacaq yəqin və partiyaların bu məsələdə iştirakı ilə bağlı. Bundan sonra da addım atılacaq. Və təbii ki, hal-hazırki vəziyyətdə çox çətindir və bu çətinliyi də aradan qaldırmaq imkanını olmadığını bilən hakimiyyət bilərəkdən hazırlıqsız, cəmiyyəti hazırlıqsız yaxalamaq istəyir. Amma bundan başqa həm də yəqin ki, özlərinin daxili bir problemləri var. Bu görünən də budur.